Qusar rayon polis şöbəsindən verilən məlumata görə, 25 mart 2019-cu il tarixdə Qusar rayonu İmamqulu kənd kəndində yaşayan 1994-cü il təvəllüdlü Əlixanov Nəriman Məlikmirzə oğlu ərizə ilə Qusar rayon polis şöbəsinə müraciət edərək, onunla birgə yaşayan qardaşı 1991-ci il təvəllüdlü ruhi xəstə Əlixanov Vilyettin Məlikmirzə oğlunun martın 2-sində səhər saatlarında yaşadığı evdən çıxaraq naməlum istiqamətə gedərək itkin düşdüyünü bildirib. Rayon ərazisində aparılan ilkin əməliyyat axtarışı tədbirlərinə baxmayaraq, itkin düşən Əlixanov Vilyettin Məlikmirzə oğlunun olduğu yeri müəyyənləşdirmək mümkün olmayıb. Əlixanov Vilyettin Məlikmirzə oğlunun əlamətləri bunlardır. Boyu 175 sm, orta bədən quruluşlu, burnu düz, saçları qaradır, gözlərinin rəngi qarışıqdır. Xüsusi əlamətləri isə bunlardır. Sağ ayağında axsıyır, nitqində qüsur var, ruhi xəstədir. Odur ki, Azərbaycan Respublikası qanununun 19-cu maddəsinin 4-cü bəndinə uyğun olaraq itkin düşmüş Əlixanov Vilyettin Məlikmirzə oğlunun axtarılması, onun olduğu yer barədə məlumatı olanlardan Qusar rayon polis şöbəsinə 023 38 528 03 023 38 528 35 023 38 543 19 və ya 102 nömrəli telefonlara məlumat verilməsi xahiş olunur.